Aşağımız xeyrəli izləyicilər, çoxdan gözlədiyimiz bir an axır ki, gəldə çatdı. İnşallah yanvar ayının 12-si 2017-ci il Üçbadan bir roz adlı filmimiz artıq şəhərin bütün kino teatrlarında olacaq. Hamımızı gözləyirik, yanvar ayının 12-si bizim qalacaqımız. Nə varsın? Söhbət edin, mi? Sigara peki. Dedik, o ayın da çeyir. Yanvar ayının 12-sindən etibarən şəhərin bütün kino teatrlarında Üçbadan bir roz adlı filmini izləyə bilərsiniz. Qala gedəsində gələ bilməyənlər heç üzülməsin, ayın 12-sindən sonra bütün kino teatrlarında olacaq. Bu kinonu özünüzdə bilirsiniz ki, noyabrda söz vermişdik sizə, amma bəzi problemlərə, məsələlərə görə vaxt uzandı və gəldik çatdıq yanvar ayına. 2017-ci ilin ilk Azərbaycan konsertidir. Vaxtdan tez elə. Hə, hamısı gözləyir, öpürəm. Tamam.